Yasemen'i gördüm. Buradadır. Ha, buradadır. Nə yaxşı gəlib. Hamilədir. Hələ bilmir. Maniyə gəlib. Salam. Salam Sərvinaz xanım. Hoş gəlmisən. Necəsən? Yaxşıyam, çox sağ olun. Yoldaşınla gəlmisən? Yoldaşım gələ bilmədi, mən tək gəlməli oldum. Nə olur? Buranı göstərsən? Bir-iki nəfər qalıb. Sonra kəndə qayıdacaqsan, yoxsa rayonda başqa işin var? Yox, kəndə qayıtmalıyam. Başqa işim yoxdur. Qızım bibisi gildədir, fikirləşirdim kəndə gedin. İstəyirsən sən də. Sizə əziyyət olmaz. Yox, nə əziyyət? İndi tapışıram, sən içər sal. Gördün? Necə yaxşı adamdılar, Əylədir. Mənə də az yaxşılıqları dəyir. Yasəmən xanım, buyurun, keçə bilərsiniz. Canının sağlığı, salamatçılıq, sağ ol. Şükür. Dolanırıq da. Bilirsən, niyə zəng eləmişəm? O bir nəfər deyirdi, nə? Canından bezmiş. Adını bilmirəm. Əşi deyirdi, nə o? 5 gün bayırdadır, 10 gün içərdədir. Sağ ol. Bax, mənə o adam lazımdır. İş var da, iş var. Bilmirsən, haradadır indi o? Azadlıqda da yoxsa içərdə? Nə yaxşı. Quzu kəsim, görüşdürə bilərsən bizi. Təcildir. Yox, indi mən gələ bilmərəm, indi şəhərdə də öləm. Bəşə xəncəliyə. Yox, xəncəl ağır yeməkdir. Yaxşısı tabakadır. Tabaka? Bir dən zəhmət olmasa tabak. Oğlum, abi. Nə olsun, Zəkli, bunu danışmağa? Zəkli! Ha, nə olar? Ay, Zəkli! Onda sən bir dənə dəqiqləşdir, mənə xəbər elə. Yaxşı, gözləyirəm. Harada qaldın, nə çox danışdın? Evdəki də hərdən bir səsimi eşitməlidir, ya yox. Bəlkə bir vuraq. Yox, mən maşından əmək. Həmən sürərəm, siz vurun. Qaqa, orada nəyin var vurmağa? Sərin. Dedim də xəncəliyək. Hava da soyuq əsr vaxtıdır. Gəl, gəl. Gəl, xoş gəlmişsən. Keç, sıxılma, gəl. Çox sağ olun. Salam. Salam, salam. Xoş gəlmişsiniz. Çox sağ olun, xoş gəldik. Gülüm, Yasəmənə apar qonaq otağına, indi mən gəlirəm. Baş üstə Sərvinaz xanım. Başmaq gətirim. Buyurun. Çox sağ olun.
Keçin, qonaq otağı buradır. Keçin, əyləşin, indi çay gətirərəm. O şəkli toyumuzun 25 illiyində çəkdirmişik. Burada balaca bir şəkil asılmışdı. Çınar dedi ki, gedə fotostudiyada şəkil çəkdirək. Gedib çəkdirdik. Böyütdü. Sonra çərçivəyə salıb, öz əlləri ilə astı burada. Ha, gülüm. Çayın yaman gecə ol. Sərvinas xanım, qonaq gəldiyini bilmirdim. Eyvallah, təzə dəmlədim. Ha, deməli, qonaq olmasa biz köhnə dəm içirik. Yox, ay Sərvinas xanım, Allah and olsun, yox. Ha, qız zarafat eləyirəm. Çayı apar eyvana, gələk təmiz havada içək. Baş sizə. Bacım oğlu Bakıdan gəlib. Yanında dostu da var. Oğlum bütün günü onlarlandı. Qoy zəng eləyim, görüm Çınar hardadır. Çınar hardasın? Ha, nə vaxt gələcəksən? Ha? Ha, lap yaxşı, lap yaxşı. Oldu. Çeyləş. Ha, toy demiş. Çınar deyirdi, toy eləmək istəyirsiniz. Nə oldu? Axşının vəziyyəti pisləşdi. Sonra da mən istəmədim. Niyə? Elə belə də dedim ona. Dedim, istəmirəm. Nə vaxt atam bizi bağışlayar? Onda da eləyərik. Nə haqq belə düşünürsən? Hansı valideyn öz evladından imtina eləyər? Qoşulub qaçan bir sən deyilsən ki? Bilirsiniz, Sərvinas xanım. Bizdə biraz vəziyyət başqa cür oldu. Mən axşından qoşulub qaçanda nişanlıydım. Hətta qız toyumda olmuşdu. Təsəvvür edirsiniz. Oğlan toyunun günü belə təyin olunmuşdu. Dəvətnamələr də paylanmışdı. Mən isə axşına qoşulub qaçdım. Bunların hamısında özümü günahkar bilirəm. Qərar verməyə mən gecikdim. Bax, bir abırçılıq olub ki. Üç çay idi. Oğlan gir bizə qohumuydu. Elə ona görə də güzəştə getdirər. Atam da mənim əvəzimə bacıma verdi.
Oh. Mən özüm ağıllı qadın sayırdım. Söz tapmadım. Oh, Çınar da geldi diyorsun. Birden geldi. Soyuq olur gedim çeynim əlişə alım.